Apple şirkəti istifadəçilərinə ümumilikdə 500 milyon dollar təzminat ödəyəcək. Bəs hansı istifadəçilərdən söhbət gedir? Süni zəka vasitəsilə səs klonlaması artıq mümkündür və bu texnologiyanın ilk nümunələrindən biri Donald Trump üzərindən olub. Süni zəkadan danışmışkən qeyd edim ki, yeni bir süni zəka vasitəsilə 109 illik film 4K 60 FPS keyfiyyətinə yüksədilib. İndi isə həftənin xəbərlərinə Azərselin təqdimatında qısa olaraq nəzər salaq. Azərsel, rəqəmsal dünyanı yarad. Süni zəkə artıq dövrümüzün və müasir texnologiyanın bir parçası halına gəlib. Demək olar ki, mümkün olan bütün sahələrə süni zəkanın inteqrasiyası baş verir. Bunlardan biri isə elə film sahəsidir. Belə ki, 1911-ci ildə İsveçrəli bir şirkət tərəfindən hazırlanmış, hal-hazırda yaşı 109 olan köhnə bir film Denis Şiryayev adlı YouTuber tərəfindən 4K keyfiyyətinə yüksəldilib. Bir İsveçrə şirkəti tərəfindən 1911-ci ildə hazırlanan qısa film şirkətin işçiləri tərəfindən hazırlanıb. ABŞ-da New York ştatına göndərilən işçilər şəhərdə gördükləri hər şeyi videoya çəkib birləşdirirlər. Bir YouTuber isə Gigapixel AI adlı süni zəka proqramından istifadə edərək bu filmi rəngləyib. 4K 60 FPS keyfiyyətinə yüksəldib. Həmçinin filmin rənglənməsi üçün D-Oldify adında süni zəka proqramından istifadə edir və nəticədə ekranda gördüyünüz bu möhtəşəm iş ortaya çıxır. Süni zəka haqqında daha bir xəbərim var. Bu dəfə isə tətbiq olunduğu sahə səs və səs klonlaşdırılmasıdır. Belə ki, bu dəfə bir kiber təhlükəsizlik şirkəti olan Pindrop tərəfindən Donald Trumpın səsinin süni zəka vasitəsilə klonlanması nümayiş etdirilib. Kiber təhlükəsizlik şirkətinin dediyinə görə, son vaxtlar kiber cinayətkarların əsas hədəfi səs tanıma sistemləri olub. Belə ki, əgər şirkət sahibisinizsə və YouTube kimi platformalarda videolarınız varsa, elə bu səsinizi süni zəka vasitəsilə klonlamağa yetərlidir. Pindrop'un dediyinə görə, ən uyğun və mükəmməl klonlama üçün 5 dəqiqəlik videolar idealdır. Səs klonlandıqdan sonra istənilən adama göndərərək aldatmaq mümkündür. Məsələn, şirkət sahibinin səsini klonlayaraq işçilərinə göndərib onlara istədiyinizi etdirə bilməyiniz mümkündür. Digər tərəfdən isə mühəndislər saxta səsi ayırd edə biləcək sistemlər də hazırlaya biliblər. Pindrop şirkəti süni zəka əsaslı səsləri ayırd etmək üçün xüsusi alqoritm hazırladığını bəyan edib. Apple şirkəti köhnə iPhone sahiblərinə 500 milyon dollar təzminat ödəməyə razılaşıb. Söhbət şirkətə qarşı qaldırılmış kollektiv məhkəmə iddiasından gedir. Sözü gedən məhkəmə iddiasını qaldırmış şəxslər Amerikalı iPhone 6, 6 Plus, 6S, 6S Plus, 7, 7 Plus və SE istifadəçiləridir. iPhone modellərinin Amerikalı istifadəçiləri məhkəmə iddiasında qeyd ediblər ki, əməliyyat sisteminin yenilənməsindən sonra onların smartfonları daha zəif çalışmağa başlayıb. Şirkətə qarşı qaldırılmış məhkəmə iddiasında qeyd edilib ki, Apple iOS yenilənməsi vasitəsilə iPhone modellərini bilərəkdən zəiflədib və bu üsulla istifadəçiləri öz smartfonlarının bataryasını dəyişdirməyə və ümumiyyətlə yeni iPhone almağa məcbur edib. Apple şirkəti isə bu ittihamlarla razı deyil və qeyd edir ki, smartfonların zəif çalışmalarının səbəbləri smartfonlara olan yüksək yüklənmə, temperatur dəyişikliyi və s.dir. İndi isə şirkət məhkəmə iddiasını qaldırmış hər bir şəxsə 25 dollar dəyərində təzminat ödəməyə razıdır. Məlumata əsasən, ödəniləcək təzminatın məbləğinin ümumi həcmi 310 milyon dollardan az olmamalıdır və 500 milyonu keçməməlidir. Bəs siz nə düşünürsünüz? Apple həqiqətən cihazları yavaşıdırdı. Rəy bölməsində fikirlərinizi bizimlə bölüşün, YouTube kanalımıza abunə olmağı və bizi Instagramda izləməyi unutmayın. Videoları bəyəndiniz halda isə dostlarınızla bölüşün.